Futbol üzrə Avropa çempionatının bütün qruplarında iştirakçılar bəlli olub. UES-Polşa oyunu ilə son iştirakçının adına da aydınlıq gəlib. Kardif şəhərində keçirilən oyun Polşaların qələbəsi ilə bitib. Bununla da qrup mərhələsinin sonuncu iştirakçısı qita birinciliyində mübarizəyə qoşulub. Qeyd edək ki, Avropa çempionatında ilk qarşılaşma İyun 14 iyunun Londr şəhərindəki Allianz Arena stadionunda Almaniya-Şotlandiya oyunu ilə start götürəcək. Qrup mərhələsinə 26 iyunda Portuqaliya-Gürcüstan oyunu ilə iki vurulacaq.